Lənkəran Olimpiya İdman Kompleksində 2023-cü ilin yekun idman tədbiri keçirilib. Tədbirdə Lənkəran Astara Regional Gənclər və İdman İdarəsinin rəisi Teymur Babazadə çıxış edərək 2023-cü ilin regionumuz üçün əlamətdar olduğunu vurğulayıb. Digər çıxışçılar bildiriblər ki, idarənin əhatə etdiyi rayonlarda il ərzində ümumilikdə 481 idman tədbiri keçirilib. Qeyd olunub ki, 224 birinciliyi və turnir keçirilib ki, onlardan 171-i Olimpiya, 50-si qeyri-Olimpiya və 3-ü Paralimpiya idman növü üzrə, 7-si milli idman oyunları 250-si isə kütləvi idman tədbirləri olub. Çıxışlar zamanı həmçinin bildirilib ki, 100 yarış ümumilli lider Heydər Əliyevin 100 illiyinə əsr olunub. Keçirilən idman yarışlarının nəticələrinə əsasən, region idmançıları 2023-cü il ərzində müxtəlif idman növləri üzrə 149 medal qazanıb ki, onlardan 9-u xanım idmançılardı. Beynəlxalq turnirlərdən 59 medal qazanılıb. 21 nəfər isə beynəlxalq yarışların mükafatçılarıdır. Onlardan 7-si dünya çempionu, 14 nəfər isə Avropa birinciliyinin qalibi olub. Sonda keçirilən yarışlarda yüksək nəticə göstərən idmançılar təşəkkürnamə ilə təltif olunublar. Bu il regionumuzda məhsuldar bir il oldu. Belə ki, regionumuz üzrə 500-dən yuxarı idman tədbirləri keçirdi. Həmçinin açıq kütləvi idman tədbirləri rayonlarımızda qeyd etdi. Bu da ki, idman kütləvinin artırılmaq, əhalinin sağlam həyat tərzini təbliğ etməkdən ibarət idi. Həmçinin də qeyd etmək istəyirəm ki, Müzəffər Əli Başkomandan Cənab Prezidentin əmri ilə bu il Heydər Əliyevlə elan olunmuşdu və ulu öndərin xatəsində 100-dən çox idman tədbiri keçirilmişik. Bütün idmançılarımızı, regionumuzun bütün idmançılarını, idman simayətini, qarşıdan gələn Dünya Azərbaycanlıların Həmrəylik günü və yeni il münasibətlə təbrik edirəm. Onlara yeni ildə daha böyük uğurlar arzulayıram.